2021. yılda dahi şair ve mütefekkir Nizami Gəncəvinin anadan olmasının 880 illiyi tamam olur. Ve bu il Azerbaycan Respublikasında Nizami Gəncəvi ile elan edilib. Nizami Gəncəvi Ukraynada da oxunur ve sevilir. Він є знаним на українській землі. O, Ukraynada da tanınır və sevilir. Nizaminin yaradıcılığı bizim üçün nəinki dərin fəlsəfi və psixoloji bir mirasdır. Bu, həm də məhəbbət enerjisi ilə dolu kainatdır. А це іще і доробок, який енергетично пронизаний любов'ю. 2021-ci il Nizami Gəncəvi ilə elan olunması Ukraynalı gənclərin dahi Azərbaycan şairinin yaradıcılığı ilə yaxından tanış olmasına kömək olacaq. Bu haqda fikri Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin Ukrayna nümayəndəsi Marina Gonçaruk səsləndirdi. Университет Шевченко я прибудую факультатив азербайджанский мультикультурализм и в рамках Шевченко адына университетте мен Азербайджан мультикультурализм хакта мухазиралар окуйрам ва Азербайджан әдәбиятына да чок геніш диккәт айырырам. Оны да кейд итмәй истейрәм ки Низаминин ярадычылыгы Украина гәнчләрендә чок бөйük марак доғурур. Мен элә гәлир ки Низаминин әсәрләренин йени тәрҗемәләре тәләбәләрә оның ярадычылыгындагы хакыйкатләрлә якыннан таныш олмага көмәй олар. Мәнин фикримчә 7 гөзәл, Rov və Şirin poemaları Ukrayna dilinə tərcümə olunarsa, tələbələrimiz bu ölməz əsərlərin uzun əsrlər keçsə belə aktuallığını itirmədiyini anlayar. Поскольку они дают возможность студентам понять, насколько бессмертными являются эти произведения и актуальными, несмотря на то, что им уже столетия. Ukraynanın tanınmış tərcüməçisi Lesya Mudrakın fikrincə isə Nizaminin əsərləri Azərbaycana marağı artıra bilər. Bu əsərləri dərk etmək üçün isə Azərbaycanla yaxından tanış olmaq lazımdır. И мне здається, що надзвичайно важливо Dahi Nizaminin əsərlərinin Ukraynada tərcüməsi çox vacibdir. Mənim fikrimcə, tərcümə etməzdən əvvəl sən Azərbaycanı dərk etməlisən, Nizaminin yaşadığı torpağı tanımalısan. Təsadüfi deyil ki, Ukraynanın tanınmış tərcüməçisi Nikolay Mirashniченко Nizaminin əsərlərini tərcümə edərkən bir neçə il Azərbaycanda yaşamışdı. Mən hesab edirəm ki, hər hansı bir tərcüməçi Nizamini tərcümə etmək istəyirsə, sadəcə onun əsərlərini oxumaqla kifayətlənməməlidir. Şairin yaşadığı atmosferdə yaşamalı, yerli mentalitetlə, məişətlə tanış olmalıdır. Yalnız bu halda tərcümə yaxşı alınar. Kilka rokiv spesialno pozhiv v tomu mestechku dla toho, chob spravdi duzhe tochno zrobiti pereklad цього письменника. Nizami Gəncəvinin irsi Ukraynada uzun illərdir öyrənilir. Marina Gonçaruk bu haqda da danışdı. Хочу также процитировать выдающегося украинского ученого. Bu il 1500 illiyini qeyd etdiyimiz tanınmış Ukrayna alimi Ağafangel Krımskidən sitat gətirmək istəyirəm. Alim yazırdı ki, Nizami öz əsərlərini fars dilində yazsa belə, o öz doğma Azərbaycanın şairi idi. Azərbaycan ədəbiyyatının tarixini Azərbaycan şairlərinin türk dilində yazmağa başladığı vaxtdan deyil, daha erkən zamanlardan araşdırmaq lazımdır. Bura həm Nizami, həm də fars dilində yazan digər Azərbaycan şairlərindir. Aiddir. Hətta bu tarixə daha qədim zamanlardan yazan alban dilli şairləri də aid etməliyik. Etiraf etməliyik ki, Nizami Azərbaycanlıdır və Azərbaycan onunla fəxr edə bilər. Eyni zamanda Nizami dünya ədəbiyyatının qüruru və incisi sayılır. Sonda Ukraynalı şairə Lesya Mudrak dahi Nizaminin qəzəllərindən bir parçanı Ukrayna dilində səsləndirdi. Цілуй мене, мов кучеря свого. Зүлфіні бүк тövbе тәк, шаме кімі гәл бусе вер. Тövbені зүлфін кімі сындыр да, мей чәк сүпе дәк. Гәл бу ақшам лүтф елә, динлә Nizami şeirini. Қапыны бір кімсе açmaz, бахма, göz çək сүпе дәк. Изнад плеча і не поміча, кільця дверного, аж до ранку.